Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. İndi izah edəcəyim suallar lise və gimnaziya qəbul sınağı 6 2025 4 may suallarını izahlayacaq. Bundan əvvəl 20-dən 21-dən 40-a qədər 5-ci sinif riyaziyyat suallarını paylaşmışdım. İndi isə 41-dən 60-a qədər riyazi məntiq suallarının izahını paylaşmağa çalışacağım. Bu videonun da şərhlər bölməsində lise və gimnaziya qəbul şöbəsi suallarının paylaşıldığı Telegram və WhatsApp qrupu linklərini paylaşacağım. Ödənişsizdir. Hər kəs qoşula bilər. Linkləri hər kəslə paylaşa bilərsiniz. Hər kəs üçün ödənişsizdir. Daha çox uğur qazanmaq üçün qoşulmağınızı tövsiyə edirəm. İndi keçək video izaha. Bundan əlavə həmin qruplarda rəqəmsal platformamı təqdimatı olacaq. İnşallah hər kəs üçün xeyirli bir platform olacağını inanıram. İzləyin qrupları ki, həmin platformadan da xəbərdar olasınız. Növbəti illərdə olimpiyada və lise və gimnaziya qəbula hazırlayanlar üçün çox sərfəli platforma olacaq. İndi keçək izaha. 41-ci sual deyir ki, Nazim və Mahir'in 75 manat pulu var. Nazim 13 manat, Mahir isə 18 manat xərclədikdən sonra onların pullarının miqdarı bərabərləşir. Buna görə Mahir'in başlanğıcında neçə manat pulu var idi? İndi hər ikisinin birdə 75 manat pulu var. İndi Nazim 13 manat xərclədi. Mahir 18 manat xərclədi. Yəni ikisi birdə nə qədər pul xərclədilər? 13, 18, yəni 31 manat pul xərclədilər. Mən ümumi pulumla, yəni hər ikisinin pulu birlikdə 75-dir. Hər ikisi 31 xərcləyiblər. Hər ikisi birlikdə. Mən onların ümumi pullarından xərclədikləri ümumi pulu çıxsam edəcək neçə? 44 manat. Və dedi ki, onlar biri 13, biri 18 manat, yəni ikisi birdə 31 manat pul xərclədikdən sonra hər ikisinin pulu bərabərləşdi deyir. Bərabərləşdikcə 44-ü 2-yə böləcəm. Yəni hər ikisinin 22 manat pul olduğunu tapacam. Belə deyim, pul xərclədikdən sonra. Deyir ki, buna görə Mahir'in başlanğıcda neçə manat pul var idi? Mahir nə qədər pul xərcləyib? Mahir 18 manat pul xərcləyib, burada elə deyir. Deməli, 22 manat pul qalıbsa, 18-də xərcləyib, 18-də gələcəm, edəcək neçə? 40 manat. Demək ki, Mahir'in əvvəl 40 manat pul var idi, D variantı. 42-yə baxırıq. Rəqəmlər cəmi 17 olan ən kiçik 4 rəqəmli nota ədədlə, rəqəmlər cəmi 17 olan ən böyük 3 rəqəmli nota ədədin fərqini tapın. Rəqəmlər cəmi əvvəlcə 4 rəqəmli nota ədədi yazmamız lazım. 1, 2, 3, 4 xətt çəkirik. Və ən böyük rəqəmli ədəd istəyir. 1, 2, 3 çəkdik. İndi ən böyük rəqəmlər cəmi 17 olan ən kiçik 4 rəqəmli deyirsə, ən başa 1 qoyuruq. Yəni ən böyük mərtəbəyə minliklə bax. Burada təklik, onluq, yüzlük və minlik mərtəbəsi var. Ədədimizin də rəqəmlər cəmi 17-dirsə, mən bu təkli, onluq və yüzlük, minlikdəki rəqəmləri elə seçəcəm ki, ən kiçik olsun. Ən kiçik olmaq üçün ən böyük mərtəbəyə, yəni milliyə ən kiçik rəqəm qoymamız lazım. Yəni 1 qoyacaq. Ən kiçik mərtəbəyə isə ən böyük rəqəm qoyuruq. 9. 1-nin 9-un cəmi etdi 10. Yerdə qaldı 7. 17 olmaq üçün cəm. O zaman 7-nin də onluqlar mərtəbəsini qoyuram. 100-ü isə 0 qoyuram. Deməli 4 rəqəmli ən kiçik ədədimiz oldu 1079. İndi rəqəmlər cəmi 17 olan ən böyük rəqəmlər dedik. Ona görə ən böyük mərtəbəyə 9 qoyuruq. Sonra ən böyük dediyi üçün bura 8 qoyuruq. 9-da ikinci 17-dir. Burada 0 qoyuruq. Deməli 79 və 980 çıxası olacaq. Fərqini deyirdi. Necə? 99. Cavabımız A variantı. 43-cü suala baxırıq. 43-cü sualda deməli bizə şəkildə verilən dairələr bir-birinə düz xətlərlə birləşdirilmişdir deyir. Ulaşım. Deyir, ortadakı dairənin içərinə 25 yazılır. Gördüyümüz kimi bura. Digər dairələrin hər birinə 11, 12, 18, 30, 32, 39 yazılıb. Əldən bir yazılmalıdır. Eyni düz xət üzərində olan dairələrin içərisindəki ədədlərin cəmi 4-ün mislidir. Nə eyni düz xət üzərində dediyi budur. Məsəl üçün
Bu düz xətsə bura yazılan və bu 25. Buradakı ədədlərin cəmi 4-ün mislidir və yaxud da buradakılar bu. Məsələn, qırmızı elə bu və yaxud da yaşılla göstərən bu. Yəni, üçü birlikdə 4-ün misli olmalı. Yəni, 4-ə bölünən ədəd olmalıdır cəmi. O anlama gəlir. Buna görə aşağıdakı verilən ədədlərin hansısa eyni düz xətt üzərində yerləşən iki dairənin içində yazıla bilməz. Biz bu 25-in üzərinə bu variantları ki, ədədlərin cəminə gələcək. 4-ə bölünən ədəd alınarsa düzgündür. Alınmırsa düzgün deyil. Biz də düzgün olmayanı axtarırıq. İndi 11 ilə 12-ni toplasaq edir 23. 23-ün üzərinə bu 25 gələcək 48. Yəni 11, 12 düzsəm 48-dir. 48-də 4-ə bölünür. 4-ün misli, yəni bu düzgündür. Sonra B bəndinə baxsaq 11, 18 belə tutaq ki, videoda 11, 18 yazaq. 11, 18 olsun. Cəmi 19 edir. 19-un üzərinə 19 yox, 29 edir. 29-un üzərinə 25 gəlsə edir 54. 54 də 4-ə bölünmür. Yəni B variantı elə səhvdir. Cavab B-dir. İndi C-yə baxsaq 32 və 39 cəm 61 edir. 61-in üzərinə yəni belə deyim, bura 32 və 39 yazsaq cəmi 71 edir. 71-in üzərinə 25 gəlir. 71 üzərinə 75 gələcək 96 edir. 96-da 4-ə bölünür. Və 20-39 var burada. 20-39 yazsaq cəmi 59. 59-un üstə 25 gəlsək edəcək 4, 84, 84, 4-ə bölünür. Yalnız B variantı alınmadı. Kiçik 44-cü suala 1,9, 0, 7, 6, 2 rəqəmlər hər birinə bir dəfə istifadə edilir. 8 rəqəmli ən kiçik notlarla yazılır. Minişlər simləşir, ədəd təkcə simləşir, ədədin neçə vahid azdır. 8 rəqəmli ən kiçik natural ədəd. Əvvəldə 8-dən xətt çək. 1, 2, 3, 4, 5, 6, 7, 8. Ən kiçik olmaq üçün ən böyük mərtəbəyə ən kiçik rəqəm verirəm. 1 yazdım. Sonra növbətçisi 2-dir. 2 yox, 0-dır. Sonra 2 yazıram. Sonra 3. Sonra 4. Sonra 6. Sonra 7. En son 9 yazırıq. Ünlüklər sinifindəki. Deməli, 8 rəqəm ən kiçik natural ədəd yazdıq. Budur. İndi bunu 3 parçalayaq. Siniflərdən danışır. Bu təşkillər sinifi, minliklər sinifi və milyonluqlar sinifi. Buradan deyək ki, minliklər sinifindəki ədəd, təşkillər sinifindəki ədəddən neçə var azdır? Təşkillərdən nə qədər az deyil? Yəni 679-dan buradan çıxacam. Minlikləri 234-dür. Buradan da alınacaq 5, 7-dən 3 çıxacaq 4, 6-dan 2 çıxsaq 4. Yəni 445 edəcək cavabımız. Cavab 445. Yəni B variantı. Keçək 45-ci suala. 45-ci sualda rəqəmlərinin hansı 105 olan ən böyük 4 rəqəmli natural ədəddən rəqəmlərin hansı 105 olan ən kiçik 4 rəqəmli natural ədədi çıxdıqda nəticə olar. Əvvəlcə 105-i sadə qruplara ayırmalıyıq və yaxud da 105 hansı ədədlərin hansı rəqəmlərin yəni. Bu sadə qrupa ayıra bilərik. 3-ə bölsək qalacaq 35, 5-ə bölsək 7, 7 bölsək 1. Deməli 105 hansı ədəddən hansıdır? 3, 5, 7 və 1 yazacağam. Çünki ən böyük 4 rəqəmli natural ədəddən rəqəmlər hansı 105 ən kiçik 4 rəqəmli natural ədəd. 4 rəqəmli ədəd deyir. Yəni bu da 1, 3, 5 və 7-nin hansı 105-ədir. Ən kiçik elə bu olacaq 1357. Ən böyüyünü sorun. Ən böyüyündən ən kiçiyini çıxdıqda. Ən böyüyüdən olacaq. Ən böyüyünü yazaq 7, 5, 3, 1. Bu da olacaq 1, 3, 5, 7. Çıxası olacaq 11-dən 7 çıxsaq 4. Sonra
2 kalmış 7. Onun için 7 çıxır. Burada 4 kalmış 4 demiş çıxsa 1. Burada da 7'nin bir çıxır 6. Yani 6174. Cevap C variantı. Keçirik 46-cı suala. Samir topları qutuya atır. O birinci gün bir ədəd, ikinci gün 2 ədəd, üçüncü gün 3 ədəd əksində olmaqla topları qutuya atmağa davam edir. Beləliklə o ən az neçə günə qutuya ümumilikdə 150-dən çox top atmış olar. Yəni belə deyim, birdən başlayaq toplama başlayacaq. Yəni 1 üstücə, 2 üstücə. Mesela 150 alana kadar toplayacaq. 150'den çox, 150'den çox olan bir ədəd axtaracaq. 2, üstücə 3, üstücə 4. Belə toplayacaq. Görək nə vaxt bizim 150'den çox almış olursa orada dayanacaq. Bu da yəni 17 kadar getdiyimizdə nöqtə əvvəl 153 alınır. Yani 153 de 150'den böyük. Yani 17 gündən sonra olur. Bunu başka bir düsturla da hesaplamak mümkündür. Düsturumuz budur. Birden biz bir ki burada birden ne kadar ədədlər toplayacaq bilmiyorum. 1, 2, 3 nəsə. Üstəcə nöqtə üstəcə n böyük deyil. Nə olsun? Cəmi 150'den böyük olsun. Biraz bu tərəfə sürüşdürək. Cəm 150'den böyük olsun deyir. Ardıcıl ədədləri toplamaq üçün belə bir qayda var. Ədədləri sonuncusu ilə birincisini toplayırıq. Yəni sonuncusu n'dir, birincisi 1'dir. Yəni n plus 1. Sonuncusu ilə birincisini toplayıb 2'ye bölüb vuruq sayına. Sayda en kadardı bilmirik. Böyük 150'de. Buradan da alınır ki n vurulsun n plus 1. Yani bu n'e vurdum n plus 1'e. Bu bölü 2'dir. Bunu çarpaz bu 150'ye vursak böyle olur. 2 vursun 150 yani 300'den. Yani hansı iki ardıcıl ədədin gördüğümüz kimi burada n ile n plus 1 ardıcıl ədədlərdir. Yine hansı iki ardıcıl ədədin hasılı 300'den böyük olanlar ona baxırıq. O da 17 ile 18'in hasılı. Edir 306. Bu da həqiqətən də 306. O da 300'den böyükdür. Yani n axtardıq. N de gördüğümüz kimi nədir? 17'dir. N plus 1 18'dir. Yani n 17'dir. Biz de 17'ni axtaracağımız 17 olacaq. Bu cürdə tapa bilərdik. Cavab yani D variantı. Keçirik indi 47-ci suala. Leyla 1, 2, 3, 5, 9 rəqəmlərin 5'ini seçərək 5 rəqəmini ortada yazır. Sonra da Leylanın seçmədiyi digər 5 rəqəm seçərək başqa bir 5 rəqəmini ortada yazır. Onların yazdığı ədədlər arasındakı fərq ən çox necə olar? Arasındakı fərq ən çox nə vaxt ola bilər? Biri ən kiçik ədəd seçməlidir, biri ən böyük ədəd. Yəni birinin seçəcəyi ədədlər benim birdən 0'dan 5'e kadar alacaq. 0'dan 4'e kadar. Digəri 5'den 6'ya kadar. 0'dan 4'e kadar en kiçik rəqəmlərdən istifadə edərək en kiçik ədəd düzəldəcəm. Yəni 1, 0, 2, 3, 4 en kiçikdir. Və 5, 6, 7, 8, 9'dan da en böyük ədəd düzəldəcəm. 7, 6, 5. 2 nə vaxt ən böyük fərq yaranır? Ən böyükdən ən kiçik ədədi çıxsam. Fərqimiz deyəcək 98.765'dən 10.234 çıxırıq. Bunu biraz balacalaşdıraq. Həll edə bilək. İndi
çıxırıq. Çıxarıq uzaq 5-dən 4 çıxsam 1. 6-dan 3 çıxsam 3. 7-dən 2 çıxsam 5. 8-dən 0 çıxsam 8. 9-dan 1 çıxsam 8. 88.531 yəni B variantı olacaq cavabımız. Keçirik indi 48-ci suala. Biraz yaxınlaşdıraq. Gör nə deyir? Analizini bura. Şəkildə verilən kvadratlara 3, 4, 5, 6, 7, 3, 4, 5, 6, 7 və 8 rəqəmlərinin hər biri bir dəfə olmaqla yazılır. Bir-birinə qırmızı xətlə birləşərək kvadratlardan soldakı sağdakına demək bir-birinə qırmızı xətlə birləşən kvadratlar, yəni məsələn A, B, Y-də F qırmızı xətlə birləşib sağdakı kvadratdan soldakı sağdakından yaşıl xətlə birləşən soldakı sağdakından böyükdür. Soldakı sağdakından. Ben bura belə bir qoyaq, bura böyükdür, burada da böyükdür. Sonra yaşıl xətlə birləşən kvadratlar sağdakı soldakından böyükdür. Sağdakı. Yəni bura deyir, bura sağı, burası böyükdür soluna. Sonra deyir ki, mavi xətlə birləşən kvadratların isə üstdəki atlıcından böyükdür. Yəni burada üstdəki atlıcından böyükdür. Yəni bura xət var, bu ikisi arasında, bu ikisi arasında da belə müqayisə var. Böyükdür, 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 böyükdür yuxarısına. İndi deyir ki, buna görə A, B, D, C ədədi ilə CDF'ye ədədinin fərqini çıxar. İndi ən böyüklər yuxarı verəcək. Çünki ən yuxarıda olan daha böyükdür gördüyümüz kimi. Yəni burada sizə baxsaq A C-dən böyükdür, C də Y-dən böyükdür. Ən böyük rəqəm 8-dir. Bura. Sonra burada ən böyük olmalı 7. Sonra bunların aşağısındakı biraz daha böyük ədədlərdir. Çünki bunlar aşağıdakılardan qırmızılıqların böyük olması lazım. Önce 6-5 koyacağım. Sadəcə bunu 6'ını burada değil, bura koyacağım. Çünki bu dəfə sağdakı soldakından böyükdür. Burada 5 yazıram. Yeri qaldı 400. 400'də 4. Bu hissə böyük olmalı gördüyümüz kimi. F'də 3. Ne yapalım? Yeni qoyuq ədədlərin. A gördüyümüz kimi 8 oldu. A'nı yenə 8 yazıram. B 7'dir. 7 yazıram. D gördüğümüz gibi burada 6'dır. C ise 5'tir. Çıxılsın C'de F. C gördüğümüz gibi burada da 5'tir. Burada da birinci 5'tir. O D burada gördüğümüz gibi 6'dır. F Y kaldı. F 3'tür. Y de 4. Çıksa 5'den 4 çıksan 1. 6'dan 3 çıksan 3. 7'den 6 çıksan 1. 5'den 5 çıksan 3. 3131 cevap A variantı. Keçək 49-cu suala. Aşağıda verilmiş yumru ulduz simvollarının hər biri yazı əməllərdən birinə bəzədir. 38, 9, 4 buradan 2 alınıb. Yəni burada biz yumruğunu vurma etməliyik. Çünki 9, 4'e vursam 36. 38'den də çıxıram. Yəni burada çıxmadı. 36'nı edir 2. Deməli yumru vurmadı. Vurma qoyuram. Vurma qoyuram. Buraya vurma qoyuram. 4 bucaq isə çıxmadı. 4 bucaq çıxma. Şimdi bir daha ulduz kaldı. Bura 6. Bura 20. Bu da 6. Bunları toplasam 32'de. Deməli ulduzları piliyordu. Biz bunu axtarırıq. Əvvəlcə 6'ını çevirsək 12. 12 ilə 8 olacaq. 20. 20'den de çıxıram 9'u. 11. Cevap A variantı. 50. sual filan aşağıda
göstərilən nişancığa ox atır. Bu oyunda qalib olmaq üçün ən azı 3 müxtəlif hissəyə atış etməlidir. Eyni zamanda ən az sayda ox ataraq 111 xal toplamaq lazımdır. Ən az sayda deyirsə, deməli ən böyük ədəddən daha çox götürəcək. Məsələn 18-dən. Bizə ən az 3 müxtəlif hissəyə atış etməlidir. Ən az 3 dənə ən böyük seçək bir dənə. Məsəl üçün burada yazıram 18, 16 və 14. Ən böyüklər bunlar ən az 3 fərqli olmalıdır. 3 müxtəlif ədəd olması lazım. 3 müxtəlif ədəd yaratdıq. Sonra digərləri 18 seçə bilərim hamısını. Məsələn 18. Əvvəlcə bu cəmə baxaq. Cəm görsək, bax görürük ki 16, 14, 30, 18, 48. Demək 48 etdi. Bura. 48 isə bu 18 gələk. 48 18 edir 50, 8, 66. 111'e kadar getmək. Yəni bir də 18 gələ bilərəm. Yəni 218-də. Bura 36, burada 48 toplasaq əzincə. 78, 84. 84 etdi. 3'dən 18 götürdüm. 84. İndi 18 gəlsəm bir dənə də eləcək 102-dir. Sonra 111'i yaratmaq olmayacaq. Yəni 111'dən 102 çıxsa edir 9. Burada 9 yoxdur. Yəni alındıra bilmirəm. Ona görə növbəti 18 16 seçəcəm daha böyük. 18-dən 14 84'ün 16 ilə 84'ün cəmi neçədir? 100 edir. Deməli bir dənə 16 gəldi. Əlavə ədədi 100. Yeri qaldı 11, bir dənə də 11. Deməli neçə ədəd seçdim? 1, 2, 3, 4, 5, 6, 7, 8-dən. Sağ 8-dən yəni cavab yox 8-dən yox. Səhv saydıq burada. 3-dən. Hə 48 yumurlamışım. Burada 48 beyaz cəm idi. Bu 48. Bunu silirik. Fəaliyyəti yoxdur. 1, 2, 3, 4, 5, 6, 7'dən. Yəni cavab 7C variantı. Keçək 51-ci suala. 51-də şəklində 2 qapalı o soyucu təsvir edilmişdir. 2 qapılı soyucu təsvir edilmişdir. Soyucunun üst qapısını yapıştıran maqnit üst tərəfə daha yaxındır. Şəkil nəzərə alınır. Buna görə maqnit yerilən ünlülüyü aşağıdakı hansı zamirilə ola bilər? Yəni şəkil nəzərə alınır. Baxası olacaq. Buradan buraya qədər məsafə. Bir bu xəttə baxsaq. Təxminən belə 3 hissənin olduğunu görmək olar. Burada 3'də 1 və daha kiçik etsək belə 4'də 1 də ola bilər yəni. Belə deyim, mən 75'i burası 131'dir, bura qədər. Yəni gördüyümüz kimi. Burada 131'dir. Buradan yuxarı 75'in ya 4'lərlə 3'ünü gələcəm. Çünki bura 3'dür, baxın. 1, 2, 3 təxminən 4, 3. Və yaxud da buradan bir dənə xətt çəkim. 3 yerə bölüm. 1, 2, 3. Düşünək ki 3 hissəyə bölünür. Və yaxud da bura 1, 2, 3'də 2 gələcəm. 75'in 3'də 2'sini. Yəni 131 üstə gəl. 75'in ya 4, 3'ünü gəlirəm. Bura 4, 3, 3'üncü. Bax. 1, 2, 3, 4'dən 4 hissədən 3 hissəsi var və yaxud da 3 hissədən 2 hissəsi var. Yəni 4 üçün axtaracaq. 75'i deməli 75'i 3'ə vursaq edir 225. 225'də bölürük 4'ə. 56'dan %25. 56'dan %25.
Bura. %31 ilə toplayırıq. Təxmin edəcək 187,25. Yəni cavablarda 180-dən böyükdür. Demək 208 ola bilər. 180-dən böyük. Hər ki bunlar deyil. Və yaxud da burada dedik ki 3-yə bölmüş olsaq buranı. O zaman 75'də 2'yə gələcəm 131'in üzərinə. Yəni 75 uzun 3'də 2. Ama qısacası 25 qalır. 25'də 2 uzaq 50. 131'nə üstə 50 gəlsə 181. Gördüyümüz kimi 180'ə yaxın olub B variantı olacaq. Geçirik 52-ci suala. 52'də aşağıda olma əməlindən A biz B vur C biz D ifadəsinin qiymətini tapın deyir. Burada biz B'ni bura vurup bunu yazırıq. Vurma əməlində. 4'ü də bura vurup ikinci sıraya yazırıq. Yəni bu ikinci sıranı 4'e bölsəm elə bunun da olduğunu taparam. Yəni 5284'ü bölsəm 4'e tapacağım bu 1 A2 1'i. Buradan 55'in içində 4 bir dəfədir. 12-ci içərisində 3 dəfədir. 8 düşür, 8-in içində 2. Çıxırıq 6'nı 24. Yox 24 yox. Bu neyse evet. 5'ten 4'e çıktım. Sonra 12'ni 4 bölse 3. 8'de 4'e bölse 2'dir. Bizden 8 çıxdıqca. Kalır 0, 4'e düşürsəm 1. Yani 321. Deməli buram 321'dir. Burada 3 yazdık. A 3'dür. Burada 3 yazaq. Şimdi B'ni 1'e vurup 4 yazır. B'ni 2'ye vurup 8 yazır. Deməli B nədir? 4. 2 1'e vursam 4. 2 vursam 8'dir. Deməli B'ni 4 tapdıq. Şimdi B'ni burada 4, 8 yok buraya yazırıq. Şimdi 4, 3'e vursam 12 yani D2 olacaq 1 yadda. 4'e 1'e vursam 1 üstəcə 1 yadda 5. C'de 5. D2 C'de 5. Hesaplayaq indi. Buradan 4 5 20. Burada 3 idi. Burada 2 idi. Edir 25 cəmi. Buranın cəmi 25 etdi. 3 20 23 3 2 25. Cavab B variantı 52-ci sual. Zeyh növbəti sual 53-cü suala. 53'te aşağıda bir kutunun içində müəyyən sayda çubuq şoqalar göstərmişdir. Arzu bu şoqaları 4 4 və 6 6 qruplara ayırabilir. O bu şoqalardan müəyyən sayda yerişdən sonra kutuda qalan şoqaları bu dəfə 2 2 və 3 3 qruplara ayırabilir. Buna görə Arzu ən az neçə çubuq şoqalar yemişdir. 4 4 və 6 6'yı bölünürsə, qruplara ayırabilirsə, deməli 4'ü və 6'yı bölən ədəddir. Yəni 12'de ola bilər, 24'de ola bilər, 30'da ola bilər, hər hansı biri ola bilər, 48'de, 60'da fərq etmir. Bunlardan hansını görsək doğru olacaq. Məsəl üçün mən 24 gördüm. 24 dənə nəyim var? Çubuğum var. İndi deyir ki, buna görə Arzu ən az neçə çubuq şoqat yemişdir. Deyir ki, bu 4 4 və 6 6 bölə bildiyi haldakı çubuqlardan bir neçəsini yeyir. Alınan çubuqlar 2 bölünür. bölünür. 2 bölünən ədəd biz bilirik ki 6 bölünən ədəddir. Yəni mən 24'dən ən az neçəsini yeyirsəm 6 bölünən ədəd alınır. Elə 6 dənəsini 6 çıxsam 18. Yəni burada 36 seçsəm 36'dan da 6 çıxacaqdım. 2 və 3 bölünən yəni 6 bölünən ədəd alınsın. Cavabımız yəni hər bir halda
C variantı alınır. 54-cü suala baxırıq. Bir qrup uşağa paylanan en sayda konfetlə bağlaşadaşlar məlumdur. Hər uşağa 7 konfet paylansaydı deyir. Son uşağa 9 konfet verilmiş olardı. Yani burada ne düşünmüş olabilirik? Hər uşağa 7 konfet verilir. Mən 7'ni vuracağım x'e. Yəni konfetlərin sayı, hər uşağa 7 konfet paylansaydı, uşaqların sayını bilmirəm. Uşaqların sayı x olsa, 7 vurulsun x. Son uşağa 9 konfet vermiş olardı. Yəni x qədər uşaq var. Son uşağa 9 varsa mən 9'dan 7'ni çıxıb 2 yazacağım. Yəni 102. Yəni son uşağa elə bir 2 dənə artıq vermiş olacağım. Bax, hər bir uşağa eyni sayda 7 versəm, uşaqların sayı x olsa 7 vur x qədər konfet vermiş olalım. Bu da sonuncu uşağa deyir, 2 vaid çox olur. Yəni 2 vaid çox olur. O deməkdir ki, mən x qədər şagirdimdən sonuncusuna 2 dənə artıq vermiş olalım. Yəni elə bir 2 dənə artıq konfet qalır. Onu da sonuncu adama verirəm. O adama 7 yox 9 dənə düşmüş olur. Yəni bir 7 paylasam 2 dənə artıq konfet qalmış olur. O 2 dənəni də nə edirik? Ən sonuncu adama veririk 9 dənə olmuş olur. Bərabərdir. 8 paylayacaq. Yenə də şarjdan sayı x olsa son uşağa 3 konfet verilmiş olardı. Yəni 8 versəm sonuncusuna 3 dənə düşür. 8-dən nə qədər az düşür? 5 vaid az. Yəni belə düşünmək olar ki, mən x dənə adama 8 payladığımda ən sonuncu adama 3 dənə, yəni 5 az düşmüş olur. Yəni sonuncu adama 5 qədər az düşür də. Yəni ona görə 5 çıxır. 3 konfet düşürsə, demək ki 5 dənə az düşür. 5'i çıxmam lazım. Belə, bu ifadələ bərabərdir. İndi 7 ikisi buradan keçsəm bu tərəfə olacaq 8 2 çıx 7 x. Baxın, müsbət ifadədir, yəni plusludur. Keçsəm bərabərlik bir tərəfə çıxaq olur. Bərabərdir. Burada 2 var, 2. Burada mənfi 5 var. Mənfi 5'dir, bu tərəfə keçsəm, yəni çıxaq 5'i. Olacaq plus 5. 8x'dən 7x çıxsam burada x qalır. 2'nin 5 olsun, deməli x bərabər 7'dir. Deməli 7 dənə uşaq var. 7 dənə uşaq varsa uşaqların sayı necə olacaq? Yapaq yerinə qoyarım 7'ni. Burada 7 vurulsun 7 üstücə 2. İkisi 7 tapdım da burada. Ona görə burada ikisinin yerinə 7 koyuram. Bu 7'de bu 7'de elə. Eğer 51 veya burada koysam 8 vurulsun 7 yazacağım burada. Çıxsın 5. 8 7 vursam 56 çıxsın 5. Eğer 51 yenə də. Yəni hər ikisində 51 almış olur. A variantı. Keçirik indi 55-ci suala. Müəllim ekskursiya üçün 50 qısa şagirdi hər birində şagird sayıları bərabər olmaqla 2 və ya daha çox qrupa ayırmaq istəyir. Müəllim bu üsulla neçə fərqli qrup qura bilər? Burada grupda şagirdən sayı bərabər olması üçün deməli qrupların sayılmalı ki 48'e bölünmə olması lazım. Yəni 48'in bölənlərini axtarırıq. Ancaq burada 48'in bölənlərindən 1 də var. 1 götürmüzün niyə? Çünki 2 və ya daha çox qrup ayırmaq istəyir deyir. Yəni 48'in bölənlərini axtarırıq. 1-dən başqa. Yəni 2'ye bölünür, 3'e bölünür, 4'e bölünür, 6'ya bölünür, 8'e bölünür, 12'ye bölünür. Sonra 16'ya bölünür. 24'e bölünür. 48'e bölünür. Bax görüm necədir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 1'e də bölünür ama 1'i seçmeyecek. Niye? Çünkü 2 veya daha çok grup deyir. Cevap A variantı.
56-cı sual. Mahmud 3 litrelik, 50 ise 5 litrelik verilənlərlə su daşıyaraq 80 litrelik bir su içənini doldurmalıdır. Onunla hər bir verilərini tam doldurmaqla və ən azı bir dəfə su daşımaqla, ən az qayası bir dəfə su daşması lazım. Bu içəni neçə fərqli suda doldura bilərlər? Ən az bir bir dəfə su daşımaqla hər bir verilərini tam doldurmaq, neçə fərqli suda doldura bilərlər? İndi tutaq ki, Mahmud 3 litrelik, 50 ise 5 litrelik belə su daşıyaraq, ikisi bir deyir. 50 tutaq ki, 50'nin belə deyim, neçə rəs gedir də, yəni neçə dəfə gedir, gəlir bu su, 3 litrelik suyu doldurur, gəlir. Bunu x götürür, 50'nin, Mahmudun 3 deyəcək, yəni Mahmudun daşıdığı suların miqdarını, yəni neçə dəfə su gətirib, neçə dəfə su boşaldıb, o sayı A götürəcəm. Yəni 3 vursun A qədər Mahmud su daşıyacaq. 50 isə 5 vursun, bunu B görə 5 dəfə gedib gəlsə, 5 vursun B qədər su daşıyacaq. O zaman bunların cəm deyir 80. Buradan mən 5B'ni axtarsam, 5B bərabər olar 80 çıxılsın 3A. Buradan da belə nəticə çıxır ki, mən 80-dan elə 3A ifadəsini çıxmalıyım ki, 5'ə bölünən əldə olması lazımdır. Yəni A'ya elə rəqəmlər verəcəm. Məsəl üçün A'ya 0 da verə bilərəm. Yəni 3 vursun 0, 80-dan çıxıram. 3 vursun 0, 0, 80, 0 çıxım 80, 80, 5'ə bölsəm eləcək 16. B 16 olacaq. Yəni A'nın 0 qiymətində B 16 olur. Amma 0 götürməyəcək. Niyə? Çünki deyir, hər biri ən az bir res getməsi lazım. Bir dəfə su daşıması lazım. Ona görə 0 su daşımaq ola bilməz. Götürməyəcəm. İndi bunu biraz kesin buraya koyayım bunu. Alsın. Bunu da yuxarı qaldıraq. Belə. Deməli, A'ya nə verə bilərəm? Sonra 5'ə bölünən olması üçün 3'ü 5'ə vursaq və 80'dan çıxsaq, sonra 5 onayda dolanacaq və 5'ə bölünmüş olacaq. Yəni A'ya 5 verəcəm. 3 vursun 5, 15 edir. Yəni burada 3 vur 5, 80'dan çıxsam 15'i bərabər edəcək necə? 65. Yəni 65'i də 5'ə böləcəm, edəcək 13. Yəni A'nın 5 qiymətində B 13 oldu. Bu 1. Sonra 10'a vursaq 80'dan çıxdığımızda son 0'la qutaraq 5'ə bölünmüş olar. Yəni 3 vur 10 yazıram. Bura A'nın yerinə 10 verəcəm. 30, 80'dan da 30 çıxacaq. 50, 50'dən də bu 5'ə böləcək 10. 10 verdiğimizdə hər ikisi 10 olur. 15 verə bilərəm. 3'ü 15'e vursam 45 edir. 80'dan da 45'e çıxsam edəcəyimcə bərabərdir 35. Yəni 35'də 5'e verəm 7'dir B. 15'e de 7 uygun gəldi. Sonra 20 verə bilərəm. 3'ü 20'ye vursam 60 edir. 80'dan da 60 çıxsam 20. 20'ni də bölürəm 5'e. Yer neçə? 4. İndi keçirik 25 verək. 25 versəm 3'ü 25'e vursam edir 75. 75 çıxsam 5. 5'i də 5'e bölsəm buradakı 5B'dən 5'nə 1, yəni 25'e də 1 uyğun gəlir. Növbət dəfə 30 verə bilərəm. 3 vursun 30, 90 edir. 80'dan 90 çıxmaq olur. Gördüyümüz kimi burada içine oldu 5, 13, 10, 10, 15,
7, 24. Bu da 25, 1. Gördüğümüz kimi 5 tane ne etmiş oluruq? 5 fərqli yolla, üsulla doldura bilərik biz çənimizi. Yəni 5 olur. Arada cevaplar B variantı. İndi keçirik 57-ci suala. 57 aşağıdakı kartların üzərində müəyyənlər verilmişdir. Şəbnəm bu ədədlərdən ixtiyarı hər hansı üçünün hasilini 5'e bölür. Və alınan qalqları kağıda yazır. Onun əldə etdiyi müxtəlif qalqların cəmlici olar. Burada biz gördüyümüz kimi 450 ədədlərdən biridir. Biz də 450'ni hər hansı 2 ədədə vursaq, son 0 qutulan ədəd alınacaq bunun son 0 deyə. Və son 0 qutulan ədəd 5'e tam bölünür. Yəni qalıq 0 qalacaq. Yəni 450 nəyə vursaq 5'e bölünməzdir. Ona görə 450'nə heç götürmürəm. 450'yə hansı 3 dənəyə vursam belə və ya belə və ya belə hamısı son 0 qutuab 0 qalıq qalacaq. O bir. 450'nə çıxardım. Yerdə qalacaq bu 3 ədəd. Bu səbəb bir-birinə vursaq. Yəni 476, o da uzun 474, o uzun 483. Bu tip suallarda 5'e bölünmə məlumatından istifadə edə bilərik. Son rəqəmi 5'e böldüyümüzdə nə qalqalar? Burada 1 qalar. Arasında vurma var deyə də vururam. 4'ü 5'e bölsəm 4'ün özü qalqalar. Burada 3'ü 5'e bölsəm 3'ün özü qalqalar. Arada vurma var deyə 1 vursun 4 vursun 3 qalqımız olacaq 12. Biz də bilir ki qalıq 12 ola bilməz 5'e bölmədə. Onun üçün 12'nin özünü 5'e bölürük. Qalıq 2 qalır. 0 və 2 cəmi eləyir 2. Cavab yəni A variantı. 58-ci sual keçirik. Səlim içində müəyyən sayda şar olan qutuya içindəki qədər şar qoyub 30 şar götürür. O bu əməl 3 dəfə yerinə yetirdikdən sonra qutuda şar qalmır. Buna görə başlanğıcda qutuda olan şarların sayını göstərən ədədin rəqəmləri cəmini tapın. İndi əvvəlcə n götürək. Deyək ki bizim qutumuzda n qədər şar var. İndi deyir n qədər qoyur, elə olduğu qədər 32 çıxır. Yəni alınacaq bərabər 2n 132. Əməliyyatı bir dəfə etdik, bir dəfə 32'ni çıxdıq. Olduğu qədər qoyur. İndi qutuda bu qədər şar olacaq. Ona görə bunun üzərinə elə eynisini gələcəm bunu. Yəni üzərinə 2n 132'ni gələcəm belə. Bu da olacaq 4n 164. Buradan yazıram 4n 164. Piyus yox, çıx 64. Çünki burada çıx 64'dür. Burada da səhv etmişəm, yəni çəkmək lazım. Çıxma edəcək. Üstü gələcək. Çıx 32, çıx 32, çıx 64. İndi buranı silirəm. Bir dəfə 32 çıxmışdıq. İndi ikinci dəfə 32 çıxsam 64 çıxmışam, bir də 32 çıxsam ümumi 4n çıxılsın 96 olacaq. Deməli bu dəfədə bu qədər oldu. İkinci dəfədə çıxdım. Birinci dəfə çıxmışdım. İkinci dəfə çıxdım. İndi də qutuya elə bu qədər qoyub bir də 32 çıxacaq. Buraları silirəm. Deməli qutunun da bu qədər var. Bunun üzərinə 4n 96 yazım. Necə ümumi 8n çıxılsın 192. Bir də 32 çıxıram. Üstünə qutası qədər deməli şar qoydum və çıxıram 32'ni. Deyir o zaman qutuda şar qalmır. Yəni 0 olmuş o. İndi burada 92 və 32 cəmi eləyir 224. 8n çıxılsın 224 bərabər 0. 224'ü bərabərliyə o tərəfə keçirik. Yəni çıxaqlıdır. Bu tərəfə keçirəm olacaq 0 + 224. 8'in bərabərdir 0 + 224. Bu da elə 224. 8 n tapmaq üçün 224'ü bölürük 8'ə. O da bərabər edir neçə? 28 edir. Bizə deyir ki əməl yox. Bu da
Buna göre başlanğıcda qutuda olan buranı axtarıq. Şarlan sayını göstərən ədədin rəqəmlər cəmini tapın. 28-ci rəqəmlər cəmi burada 2 bölü 8 10 edir. Cavab 10 C variantı. İndi müəllimi Ömərdən 2 rəqəmi bir ədədi 17 vurmağını istəyir. Yəni 2 rəqəmini bir ədədi x götürsək 17 vursun x yazacaq. Normalde 17 vursun x olması lazım. Deyir, lakin o 17 ədədini 57 olaraq eşidir. Və vurma əməlinin nəticəsi 3520 varid çox tapır. Yəni 17 yox, 57 vur x-ə deyir. Nəticə bu qədər çox. Yəni belə 17 vursaydı 57 vurduğundan 3520 az olar. Yəni mən 57 x-dən 17 x çıxsam eder 3520. Bu anlaşılır burada. 57 x'ten de 17 x çıksaq edecek 42 beraberdir 3520. X'i tapmaq üçün 3520'ni bölürük 40'a. Bu deyir 88. Cevap 88 B variantı. İndi keçirik sonuncu və 60-cı suala. 60-cı sualda çoxluqlar verir. Çoxluq verir bizə. 2, 3, 9, 13, 17, 20, 25 çoxluğundan seçilmiş 3 müxtəlif ədəd cəmi neçə fərqli qiymət alır? Biz də bura baxsaq görürük ki, çoxluğumuzu təşkil edən ədədlər neçəni çağırır? 4, 4. 4 A'dır. Yani 3 tane müxtəlif ədədin cəmi də bizdə bil 3 tane müxtəlif ədədlərin cəmi toplayası olsaq, həmin cəmlər arasındakı fərqlər də 4 olacaq. Yəni o müxtəlif cəmlərin arasındakı fərq də 4 olacaq. Yəni 4 A'dan bir ardıcıllıq əmələ gələcək. Birincisi hansı olacaq? O cəmimizi təşkil edən ədədlərin ən kiçiyi 5, 9 və 13-cü cəmi. Edir neçə? Toplasaq bunları 14, 27. Sonra nöqtə ən böyüyünü tapaq. Ən böyüyünü 17, 21 və 25-in cəmi olacaq. Bu deyir 63. Yəni ən böyük cəmimiz 63 edəcək, ən kiçik cəmimiz 27. Burada da 3 müxtəliflərin cəmi neçə fərqli qiymət alır? Yəni bu qiymətlər də buradan 4 atacaq. Məsələn 27, nə bilim 31, sonra 35, 4 artasıdır. Biz də neçə fərqli qiymətlər aldığını tapmaq üçün 4 artan ardıcıllıq olduğuna görə ən böyüyünə ən kiçiyi çıxırıq. 63 çıxırsın 27. Bölürük 4'ə 4 artdığı üçün üstə gəlir 1. Bərabər 63-dən 27 çıxsaq necədir? Edir 36. 36'dan bölürük 4'ə edir 9. Üstə də bu 1 gəlir. Edir 10. Yəni ardıcıllıq sualıydı. Dolayısıyla yolla bu tip sualları YouTube kanalımda Rahmatik kitabı suallar izahı var. Orada ardıcılıqlarla əlaqəli 2-3 video var. Orada ardıcılıqla əlaqəli sualların izahı vermişəm ətraflı. Bütün ardıcılıqlarla əlaqəli. Yəni çox qabağımıza çıxır bu ardıcılıq sualları. Videolarımı araşdırsınız. Orada Rahmatik kitabının üzərindən səhv etmirəmsə 3 video izahım var. Həmin izahlar ilə bu ardıcılıqlarla əlaqəli sualların izahlarıdır. Yəni fərqli ardıcılıqlarla əlaqəli suallar izahı var. Yəni baxaraq yararlana bilərsiniz. Çox ehtimal yəni əvvəlkilərə düşdüyü üçün bu illərində müxtəlif sort belə ardıcılıqlarla əlaqəli suallar düşəcək. Həm ardıcılıq suallarını həll edə bilməyiniz üçün həm video izahlarımı baxmanızı tövsiyə edirəm. Yəni onu deyim ki, şərhlər bölməsində sizə və gimnaziya qəbul düşə sualların paylaşıldığı Telegram və WhatsApp qrubu kanalımın linkləri paylaşılacaq bu videoda.
digər videolar da var. Qoşula bilərsiniz tıklayaraq, ödənişsizdir. Telegram kanalı hər birisinin üçün xüsusi və ümumi qrupum var. WhatsApp isə ümumi bir qrupdur, ödənişsizdir. Linkini paylaşa bilərsiniz. Həmin qruplarda yenə deyirəm, rəqəmsal platformanın təqdimatı olacaq. Həmin rəqəmsal platforma hər kəs üçün xeyirli olacağını düşünürəm. Yəni gerçəkdən elə olacaq. Yəni yəqin ki, yaxın zamanlarda paylaşmış ola bilərəm. Növbəti tədris izindən də paylaşmış ola bilərəm həmin rəqəmsal platformamı. Sağ olun, təşəkkür edirəm. Həmçinin yayda da çox ehtimal həmin platformamı paylaşacağım. Platform üzərindən 4, 5, 6, 7-ci siniflər və ya lütfüzadə və ya olimpiyadaya hazırlayan şəxslər üçün və ya digər fən müsabiqələrindən fizika, kimya, riyaziyyat fərq etmir. Hər bir fən üzərindən həmin platformam üzərindən sizlər üçün çox sərfəli paylaşımlar olacaq. Yəni izləyin bu qrupları, yay ərzində də paylaşım etdiyimdə xəbərdar olasınız ki, həmin paylaşımlardan istifadə edərək lisey gimnaziyalara, olimpiyadalara, yəni lütfüzadə, respublika müsabiqəsilərinə daha çox uğur qazanma biləsiniz. Sağ olun, təşəkkür edirəm.